Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursuna daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün mövzumuz kimyəvi tarazlığın yer dəyişməsidir. Az öncəki video çarxda, yəqin ki onu artıq izləmişsiniz, biz kimyəvi tarazlıq mövzusunu nəzərdən keçirdik və tarazlıq mövzusunu nəzərdən keçirərkən tarazlıq yer dəyişməsi haqqında danışmışdıq. Tarazlıq yer dəyişməsi nədir? Tarazlığı bir haldan digər hala keçirməkdir. İndi biz həmin tarazlıq yer dəyişməsinin yollarını, bunu necə edə biləcəyimizi gözləməli olduğumuz prinsipləri nəzərdən keçirməyə çalışırıq. İlk öncə gəlin tarazlıq yer dəyişməsinə baxaq və bunun mənasını aydınlaşdırmağa çalışaq. Mən qələm götürmək istəyirəm yenə hər zaman olduğu kimi. Qələmi götürdük və baxın, tarazlıq yer dəyişməsi nədir? Reaksiyanın bu hissəsində, daha doğrusu qrafikin bu hissəsində bir tarazlıq halı var. Xətlərə fikir verin, cizgilərin vəziyyətinə fikir verin. Bu tərəfində isə başqa bir tarazlıq halı var. Bizim tarazlıq yer dəyişməsi dediyimiz məsələ ondan ibarətdir ki, biz sistemdəki şəraiti elə dəyişdirməliyik ki, reagentlərin və məhsulların qatlığı bu vəziyyətdən keçsin bu vəziyyətə. Məhz buna deyirlər tarazlıq yer dəyişməsi. Başqa bir şəkildə belə bir qrafik verilib. Burada fikir verirsinizsə, ilkin hal burada təsvir olunur. Amma bu hissə sistemin ilkin vəziyyətidir. Burada dəyişiklikdən sonraki hissə isə sistemin son vəziyyətidir. Tarazlıq yer dəyişməsi dedikdə yenə də sistemin ilkin halından son halına keçməsi üçün aparmalı olduğumuz dəyişikliklər başa düşülür. Bu dəyişikliklər çox müxtəlifdir. İndi biz bunlardan danışacaq. Sadəcə burada bu iki qrafikin bir incə fərqindən istəyirəm sizə danışım. Burada fikir verin, azotun miqdarında kəskin bir artış var. Məncə bu artışı özünüz də görə bilirsiniz. Buradadır. Kəskin artışdan sonra azotun miqdarında kəskin də bir azalma baş verir. Niyə belədir? Çünki azotun miqdarındakı artım çox qala bilmir. Çünki azot sistemdə hidrogenlə birləşir və amoniakı əmələ gətirir. Deməli, sizin qaba əlavə etdiyiniz azotun miqdarı, bax bu yuxarı qalxan xəttdir. Reaksiyaya sərf olunan azotun miqdarı isə, bax bu gördüyünüz aşağı düşən xəttdir. Və bu iki xəttin arasında qalan hissə isə, bir də işarələyirəm buranı, bu hissə isə yeni tarazlığın yaranmasına sərf olunan azotun miqdarıdır. Yəni bunu dərk eləmək lazımdır ki, tarazlıq yer dəyişməsi məhz necə baş verir. Bu qrafikdə isə sistemdən reagent çıxarılıb, fikir verin, amoniak birdən-birə, fikir verirsinizsə, nə qədər azaldılıb, fikir verirsiniz. Amoniak azaldısa, sistemdə amoniakın yeri boşaldı, bir növ belə başa düşmək olar bunu və azotla hidrogen təkrar reaksiyaya girdilər. Fikir verin, azot və hidrogenin hər ikisinin qatlığında müəyyən qədər azalma baş verib, həm azotda görürük bunu, həm də hidrogendə görürük və bunların yerinə, qrafikin bu hissəsinə fikir verin, amoniakın miqdarında artım var. Yəni, həmin o itkini bərpa eləməyə çalışır. Amma təbii ki, həmin miqdara qədər bərpa eləyə bilmir və burada özünüz ona çox yaxından fikir verə bilərsiniz ki, və burada müəyyən qədər fərq qalır. Və məhz buna deyirik biz tarazlıq yer dəyişməsi. Yəni, tarazlığın bir haldan başqa ara keçməsi. Bu da nə sayəsində baş verir? Maddələrin qatlıqlarının bir qiymətdən başqa qiymətə keçməsi sayəsində. Və tarazlıq yer dəyişməsini izah edən şəraiti, daha doğrusu izah edən prinsipə Le Chatelier prinsipi deyilir. Le Chatelier prinsipi əslində çox sadə bir prinsipdir. Sadəcə tətbiqləri biraz çaşdıra bilər. Tarazlıqda olan sistemə hər hansı bir xarici amil təsir edirsə, tarazlıq bu təsiri zəiflədən reaksiya istiqamətində yerini dəyişir. Bu təsiri zəiflədən reaksiya istiqamətində. Təsəvvür edin ki, metroda, avtobusda və ya haradasa durmuşsunuz, yeriniz rahatdır, yanınıza bir nəfər gəlir və həmin o bir nəfər belə deyək də, özünə yer açmaq üçün sizi müəyyən qədər itəliyir, sizin yerinizdən narahat edir. Sizin iki seçiminiz var, ya həmin narahat situasiya ilə barışıb, həmin yerdəcə qalarsınız, dayanarsınız ki, çox zaman bizim belə bir imkanımız olmur ki, kənara çəkilək, yəni bu bir reallıqdır. İkinci halda odur ki, siz yerinizi dəyişib daha rahat bir yerə keçəsiniz. Reaksiyalarda belədir. Əgər reaksiyalara hər hansı bir təsir göstərilirsə, reaksiya çalışır ki, elə bir hal alsın ki, həmin təsiri zəiflətsin. Yəni, həmin təsiri reaksiya hiss etməsin. Və burada çox maraqlı bir təsvir var. Bunu mən özüm bura yerləşdirdim. Təbii ki, bu düymə haqqındadır. Don't push me deyir. Yəni, məni itələmə, məni basma bu cür
özür dileme ifademe göre de. Yani fikir verin, yani reaksiyalar da bu şekildedir. Reaksiyon normal vaziyetinde istemir ki siz ona herhangi bir tezik gösterirsiniz. Ama siz eğer ona herhangi bir təsir göstərirsinizsə, siz eğer ona müəyyən müdaxilələr edirsinizsə, reaksiya da elə yönəlməyə çalışır ki yeni bir hal alsın və sizin yarattığınız yeni şəraitə uyğunlaşsın. Yəni əsas məsələ bundan ibarətdir. Ve bu gördüğünüz prinsipin yaradıcısı, onu ilk defa təklif edilen Le Chatelier şekilde görürsünüz. Le Chatelier prinsipini biz 3 müxtəlif amilə tətbiq eləyəcək ya da bu 3 müxtəlif amili Le Chatelier prinsipindən tətbiq eləyəcək. Necə istəyirsiniz başa düşün. Bunlardan biri temperaturdur, digəri qatılıqdır. Burada həm reagentlərin, həm məhsulların qatılığından söhbət gedir və digəri isə təzyiqdir. Düzdür, o saniyə ölçünə oxşuyur, amma mən onu ora barometr əvəzinə qoymuşdum. Və ilk olaraq qatılığın tarazlığa təsiri. Baxın, Le Chatelier prinsipinin dedik 3 tətbiqi var və bunlardan biri qatılığın tarazlığa təsirini öyrənir. Başlanğıc maddələrin qatılığını artırdıqda reaksiya məhsulların alınması istiqamətə, məhsulun qatılığını artırdıqda isə əksinə yönəlir. Yəni siz Larudildə deyək, avtobusda, metroda, ortada dayanmışsınız, arxı qapıdan minən sərnişinlər sizi ön tərəfə itəliyir. Ön qapıdan minən sərnişinlər isə sizi məcbur edir ki, arxa tərəfə keçəsiniz. Bu qədər sadə. Baxın, bunun burada biz başqa cür təsvirini vermişik. Bu bizim tərcümə etdiyimiz infografiklərdən birindən bir fragmentdir. Baxın, tarazlıqda olan bir sistemdir, fikir verirsinizsə. Burada bu qaba müəyyən qədər su əlavə olunursa, obisi qabdakı suyun səviyyəsi də artır. Çünki burada suyun çox, orada az olmağı, təbii ki, bilirsiniz, fizika qanunlarına görə imkansızdır bu halda. Və ona görə də sistem bu halda müəyyən mayenin bir miqdarını keçirdir ikinci qaba və yerində tarazlıq yaradır. Və fikir verməyinizi istədiyim nədir? Birinci tarazlıq və ikinci tarazlıq arasında cüzi də olsa səviyyə fərqi var. Yəni o su səviyyələrində müəyyən bir fərq var. Bu da məhz o tarazlıq yer dəyişməsi dediyimiz məsələyə görədir. İndi fikir verin bura. Burada reagentlər hansılar idi? İlk öncə onu yadınıza salım. A ilə B, burada bizim nə idi? Reagentləri idi. C ilə D bizdə nə idi? Məhsuluydu. İndi reagentin qatlığı artırıldıqda reaksiya məhsula tərəf gedir. Yəni aktiv olan bu oxdu. Fikir verirsinizsə, əgər məhsulun qatlığını artırsaq, reaksiya reagentə tərəf gedir. Yəni bu zamanda ikinci ox aktivləşir. Sadə şəkildə izah edəsək, əgər siz sistemə A və ya B verirsinizsə, sistemi A ilə B ilə zənginləşdirirsinizsə, bu tərəfdə miqdar artır və sistem C-nin D-nin alınması istiqamətində gedir. Bu, su məsələsində olduğu kimi. Yox, əgər siz C-nin və ya D-nin miqdarını artırsınızsa, bu zamanda reaksiya qayıdır A-ya, B-ya doğru. Yəni, çox sadə bir şeydir, onu o qədər böyütməyin bir mənası yoxdur. İkinci amil temperaturdur. Ən çox başınızı məşğul edən məsələ. Burada bilməli olduğunuz odur ki, reaksiyalar iki cür olur. Yəni, eksotermik, endotermik, bu haqda da biz danışmışıq. Yada salaq dediyi istiliyin ayrılması ilə gedən reaksiyalar eksotermik reaksiyalardır. Onların axırında pirus Q qoyulur. Yəni, bu o deməkdir ki, həmin reaksiyalar sizə enerji verir. İstiliyin dolması ilə gedən reaksiyalar isə endotermik reaksiyalardır. Onların axırında minus Q qoyulur. Bu o deməkdir ki, həmin reaksiyalar sizə enerji vermir. Yəni, sizdən enerji alır, sərf edir sizin enerjinizi. Belə. İndi fikir verin. Əgər reaksiya eksotermikdirsə, nə baş verir? Reaksiya eksotermikdirsə, amoniak almaq istəyirsinizsə, gəlin belə düşünək bunu. Amoniak almaq istəyirsinizsə, sistem deyir ki, mənə enerji vermə. Niyə? Çünki mən onsuz da eksotermik reaksiyayam, belə başa düşün. Mən onsuz da enerji ayırıram. Sən əgər enerji verirsənsə, onda mən burada nə edirəm? Və ona görə də reaksiya, düzünə gedən reaksiya dayanır və proses başlayır geriyə getməyə. Baxın, burada görə nə yazır? Temperatur artırıldıqda reaksiya geriyə qayıdır. Reagentlərə tərəf. Niyə? Az öncə dediyim səbəbdən reaksiya onsuz da enerji hasil edir. Siz enerji verəndə reaksiya deyir ki, bəs mən niyə gedirəm? Bu cür. Yəni, sadə şəkildə belə başa düşün. Temperatur azaldıldıqda isə, fikir verin, temperatur azaldıqda deyirik. Temperatur azalanda isə sistem öz işini görür, deyir, enerji yoxdur, mən verərəm, problem yoxdur və reaksiya gedir amoniakın alınması istiqamətinə. İndi burada başqa bir reaksiya var, azotla oksigen reaksiya girir, yəni o əmələ gəlir. Bu reaksiya isə endotermikdir. Sistem enerji istəyir. Siz sistemə enerji verirsinizsə, sistemin xoşuna gəlir yəni bu. Sizə lazım olan istiqamətdə reaksiya gedir.
fikir verin. Tələb var və siz də o tələbi ödəyirsiniz, reaksiyanın onun alınma istiqamətində gedir. Amma siz ona enerji verməyən də, onun enerjiyə ehtiyacı var. O reaksiyada həmin istiqamətdə gedə bilmir və nəhayət qayıdır reagentlərə tərəf. Yəni, çox sadə dildə izah eləməyə çalışdım ki, yadınızda qalsın. Kimya dilində qeyd eləsək, deyirik ki, eksotermik reaksiyalarda temperaturun artması məhsulun parçalanmasına və ya məhsulun reagentə çevrilməsinə səbəb olur. Endotermik reaksiyalarda isə, yəni istiliyin yundulmasıyla gedən reaksiyalarda isə temperaturun artması sistemin məhsulun alınması istiqamətində yönəlməsinə səbəb olur. Yəni, reaksiya məhsulun alınması istiqamətində gedir. Səbəblər də ki, başa düşmək üçün mən az öncə izah elədim. Oradan bir də izləyə bilərsiniz. Növbəti slaydımız təzyiqin tarazlığa təsiri haqqındadır. Təzyiqin tarazlığa təsiri olduqca maraqlıdır. Gəlin, indi bir reaksiya üzərində buna baxaq. Burada əsas fikir verməli olduğunuz əmsallar həcmləri göstərir. Biz bunu hardan bilirdik? Ta kimya kursunun başlanğıcında, yəni yəqin ki, o videoları izləyə-izləyə gəlmişsiniz. Orada J. Lussac'ın çox vacib bir qeydi var idi. J. Lussac nə deyirdi? J. Lussac deyirdi ki, əgər reaksiyada iştirak edən və alınan maddələr qazlardırsa və elə sizin üzərində hesablama apardığınız maddələr qazlardan ibarətdirsə, bu zaman əmsalların nisbətinə siz həcmlər nisbəti kimi baxa bilərsiniz. Çünki onsuz da siz həmin o əmsalları 22.4-də vurub böləndən sonra elə həmin əmsalların özü qalacaq. Bu cür bir məntiq yanaşmadır. Oradan izləyə bilərsiniz onu da. İndi biz burada əsas nəyə baxırıq? Təzyiqin tarazlığa təsirində məsələ budur ki, siz təzyiqi artırırsınızsa, sistem həcm az olan tərəfə yönəlir. Siz təzyiqi azaldırsınızsa, sistem həcm çox olan tərəfə yönəlir. Bunu necə başa düşə bilərsiniz? Bunu sadəcə belə başa düşün ki, əgər siz sistemi sıxmırsınızsa, sistemə əlavə təzyiq göstərmirsinizsə, sistem maksimum şəkildə həcm tutmağa çalışır. Və buna müxtəlif yollarla nail olur. Bu yollardan biri də həcmi çox olan parçalanma məhsullarını əmələ gətirməkdir. Misal üçün, gəlin bura baxaq. Sistem amoniak halında yaşamaq istəsə, tutacağı həcm tutaq ki, 2 həcmdir. Sistem azot və hidrogen şəklində yaşamaq istəsə, ümumi tutacağı həcm nə qədərdir? 3^1, 4. Əgər təzyiq azdırsa, sistem həmin boşluğu doldurmağa çalışır. Və hansı istiqamətdə yönəlir? Təzyiq azaldıqda, fikir verirsiniz, həcmin artırılması istiqamətində. Yəni, yer boşdur, bu da həmin o boşluğu doldurur. Yəni, təbii bir prosesdir. İndi, əgər siz sistemə təzyiq göstərirsinizsə, yəni artıq sistem baxır ki, çox sadə dildə izah edirəm, sistem baxır ki, yer yoxdur, bu zaman o həcmi az olan vəziyyətə keçir. Yəni, həcmi az olan bir məhsullar əmələ gətirməyə çalışır və bizdə də bu məhsul nədir? Amoniakdır. Kimya dilində izah eləsək, qaydaq öz dilimizə, kimya dilində izah eləsək, burada təzyiqin azalması zamanı, artması deyək ilk öncə, təzyiqin artması zamanı tarazlıq həcmin az olduğu tərəfə yönəlir. Həcmin az olduğu tərəfə. Burada həcmi təyin eləmək üçün də əmsallar sayacaqsınız, bunu bir də deyirəm. Əmsal sayanda da fikir verin ki, olmayan yerdə əmsal 1-dir. Baxın, buna fikir verin, çox zaman çaşdığımız məqam budur. Yoxdur əmsal, hay, 0. Harada 0? 1. Çünki əmsal yoxdursa 1-dir. 1-dir ki, yazılmayıb, bu cür başa düşə bilərsiniz. Və 1, 3, burada topladınız 4 eləyir, burada 2 eləyir. Hansı böyükdür? Bu böyükdür. Deməli, təzyiqi artırdıqda həcm az olan tərəfə, yəni bu tərəfə yönəlir. Təzyiqi azaltdıqda isə həcm çox olan tərəfə, yəni bu tərəfə yönəlmiş olur. Bəli, arzunuzu son vaxtlar yerinə yetiririk. Tapşırıq nümunələrimizi hər video çarxın axırına salmağa çalışırıq. Burada da bir tapşırıq nümunəmiz var. Nümunə deyir ki, bir reaksiya var. Karbon monoksid oksigenlə reaksiyaya girir. Karbon dioksid və enerji ayırır. Yəni, belə bir eksotermik reaksiyadır. Sual ondan ibarətdir ki, hansı amillərin təsirindən tarazlıq göstərilən istiqamətdə yerini dəyişər? Göstərilən istiqamət hansıdır? Məhsulun alınması istiqamətinə. Bu cür tapşırıqları həll eləmək üçün mühakimələri bir-bir yoxlamalısınız. Onsuz da başqa variantınız yoxdur. Birinci mühakimə deyir ki, təzyiqi artırdıqda. Gəlin həcmləri sayaq. Burada həcm nə qədərdir? Baxın, burada həcm nə qədərdir? 2V.
Niye 2 ve? Çünkü karbon gazının emsal neçədi? 2'di. Burada həcm nə qədərdi? 2 ve burada var. Fikir verin. V de burada var. Cəmliyəndə neçə eləyir? 3 ve. Deməli 3 ve 2 ve'den böyüksə həcm harda çoxdur? Bu tərəfdə. Təzyiqi artıranda həcm az olan tərəfə gedər mi? Gedər. Həcm harda azdır? 2 ve'de həcm azdır. Deməli təzyiqi artırmaq bizə lazımdır. Sərf eləyir. Bunu bir işarə eləyək. Bunu götürdük. Sistemə CO əlavə edək. CO hardadır? CO reagent tərəfdədir. Biz də dedik ki, əgər reagentin miqdarını artırsınızsa, sistem məhsula tərəf yönəlir. CO əlavə etmək bu istiqamətə yönəldərmi reaksiyanı? Bəli, sistemə CO əlavə etmək reaksiyanı o istiqamətə yönəldər. Sistemdən CO-nu çıxartmaq. Sistemdən CO-nu çıxartsanız, CO-nun miqdarı azalır da. Təsəvvür edin ki, sizin qapı tərəfdən minən sərnişinlərdən bir neçəsi düşdü. Yəni çox sadə, belə başa düşün. Sərnişinlərdən bir neçəsi düşdüsə, siz onların yerinə rahat keçə bilirsiniz. Yəni sistemdə reaksiya geri qayıdır. Yəni CO ilə oksigenin alınması istiqamətinə yerini dəyişir. Ona görə 5 mənə lazım deyil. İndi bura gəlirəm 2-yə. Temperaturun artırılması. Baxın, yenə deyirəm, bu reaksiya deyir ki, mənim işim enerji ayırmaqdır. Fikir verin, plus Q. Əgər sən temperaturu artırarsansə, mən dayanacağım, işimi görməyəcəm, mani olursan mənə, mədəni şəkildə demək istəyir. Və ona görə də bu mənə lazım deyil. Çünki mən əgər temperaturu artırsam, bu reaksiya dayanacaq, geri gedəcək. Oksigenin qatlığını artırdıqda, baxım görüm, oksigen hardadır? Ha, oksigen reagent tərəfdədir. Hə, oksigenin qatlığını artırsam nə baş verər? Oksigen karbon monoksidlə birləşər və nə əmələ gələr? Karbon dioksid. Sərf edir mənə, bəli edir. Ona görə də 4-də nə edirəm, götürürəm. Bu şəkildə cavablarımı tapdım. Siz də bilirsiniz ki, burada cavabımız 1, 3, bir dənədir, 4-dür. Və beləcə kitabdakı bir tapşırığı da sizin üçün həll eləmiş olduq. Və salam, nə edəcəyinizi bilirsiniz. Video artıq hər şey sizə izah edir. Bununla da videomuzu bitirdik. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.